yaşayış nol dərəcəsində demək olar ki. Mən hara gedəm iş tapıram. Məsələn, bu yaşımda hara gedəm iş yox. Cavanlara iş yox, yaş deyə iş yox. Hamı fikrini deməli ki, bu havadan belə gedəcək. Bu quruluş düzəlməli yoxsa yox, bunun bir son olmalıdır yoxsa yox. Qaldı ki, bu bizim torpalarımız 30 ildir tapdaq altında qaldı. Nə rəhbərlərdən deyib, düşünə var elə. Biz ucadan danışırız. Elə deyilir, elə orada qalır. Nə deyilir, orada da qalır. Bir rəli iş yoxdur ki, bu torpalarımızı biz nə yollansa alaqda, bu elə deyilər söz yolu. Söz yolu yox. Gündə atəş gedir. 27 dəfə pozuldu, 30 dəfə. 30 dəfə pozuldu. Hər toşka elə şey yaptı, oğraş məhv olduğunda bilə verir. Bunu niyə eləmirlər? Bu, hara baxır, müdafiə naziri, ofis naziri, bu bir şey. Hər gündə atəş çarşıdır, biri ekskvatorda ölür, biri kranda ölür, biri traktorda ölür. Bunu erməni havadan öldürə gedəcək. Bunun bir son olmalıdır, yoxsa yox. Ehtirazımız budur ki, qardaş, həm dolanışıq yox, həm də ki, bu torpalar gedir dəldəm. Bunu nəsə bir yoluna qoymaq lazımdır. Ona görə ki, cəmaat işsizdir. Bəzi orqanlara da şikayət olunsa da bu şikayətlərə baxılmır. Cəmaatın vəziyyəti çox acınacaqlıdır. Əksəriyyətin acınacaqlıdır. Mən özüm də ayaqqabı təmirində işləyirəm, amma iş yox. Cəmaat kim ki gəlirsə, heç günün vəziyyəti yaxşı deyil. Yəni ki, heç sərf eləmirdi oturmaq. Də başa nə deyə bilərəm? Siz bəy özünüz dünənki aksiyada iştirak elədiniz, yoxsa? Yox, mən xeyir, mən açıq heç sözümüzdə televizyə də baxmıram, baxanda da kinolara baxıram mən. Mən belə televizyə xəbərlərdir, nələrdir, onları mən baxmıram. Düzgün olmağına görə ki, cəmaat öz xalqımıza da öz hüquqlarını tələb eləməyə çıxıb da. İndi dağıtmağa heç ehtiyac da deyildi. Niyə görə, nə üçün də dağıtsınlar? Burada öz qanunlarını tələb eləyir cəmaat. O düzgün deyildi dağıtmaq. Yəni, vətəndaş olan kimi, qədər, yəni mən bilmirəm, şəxsi öz fikrim ki, mənim vəziyyətim yaxşı olarsa, mənim o vaxtı da nə işim var? Yəni, hamının problemi var, problemləri əlini tapmaq üçün o da çıxıb öz etirazlarını bildirirlər. Bunların da etirazlarına, yəni, nətər deyim, cavab vermək lazımdır. Yəni, heç kim keyfindən geri qora çıxmır ki, nəsə problemləri var, problemləri həll eləmək lazımdır. Sadəcə olaraq, millətin, damatın, vətəndaşların problemi həll edilmək lazımdır ki, hamıda düzgün dolanaraq yaşasın. Azərbaycandır, ümüşdür. Müstəqilliyimiz var, hər bir şeyimiz var. Yəni, imkanımız da daha yaxşı olsa, millətimiz daha yaxşı yaşasa, o da düzsün, yəni vətəndaşlar rahat olar evlərində. Bax, bu qədər, başqa mənimdir. O demək deyil ki, yəni, bu insanlar elə axıra kimi belə gedməlidir. Baxırsan, cavan uşaqlardır, öz dostlarımızdan belə nəzər götürək. Öz cavan dostlarımız, hamısı qıraqda qalıb, iş tapa bilmirlər işləməyə. Yəni, bizim dəlimizdən nə gələ bilər, heç nə. Şükür Allah, mən iş tapmışam işləməyə, şükür. Yoxsa əgər mən də istəyirəm ki, bizim öz vətəndaşlarımız iş tapsın. Nə qədər maaş alırsınız, bey? Ardası günə 10 manat, 15 manat belə. Yəni, şükür Allah, gəlib çıxır, 20 manatı kimi gəlib çıxır, amma yəni, bir tər dolanma olur. Laf yaxşı qanım, indiki vaxtda doğrudan da cəmaatın vəziyyətini nəzərə alsaq, işsizlik daha da çox. Əgər buna hökumət icazə verirsə də, bax, yaxşı. Siz özünüz işləyirsiniz aradasın? İşləyirdim, indi işləmirəm. Olmalıdır aksiya, belə olmalıdır. Zavanlarımız, igidlərimiz işsiz qalıblar, təzə ailə quranlar var, yaşlılar var. İnsanları başa düşmək lazımdır, hamı bir nəfər kimi yaşamalıdır. Yəni, aksiya olmalıdır. Sabah müharibə olsa elə birinci işsiz qalan cavanlarımızı qabağa aparacaqlar. Ona görə də olmalıdır bu aksiya. Mən etiraz eləmirəm və hamı bir nəfər kimi eyni yaşamalıdır. Siz özün işləyirsiniz aradasınız, bəy? Bəli, işləyirəm. Nə qədər maaş alırsınız? Nə işləsəm onu? Təxminən yəni nə qədər aylıq maaş çıxır bu? 400 manat, 500 manat. O sizə dolanışıqa qane eləyir? Xeyr, eləmir. Azdır. Azdır. Maaşlar qalxmalıdır, pensiyalar qalxmalıdır, əlil pullar qalxmalıdır. Girsən marketlərə qiymətlər qalxmalıdır.
bəzi produktları, bəzi produktları qiymətləri qalxıb. Yəni, ola və ona görə yor açıb eləyələr. Bir də ki, işə görə, məsəl üçün, rayiyyət strukturlar var ki, işə düzətmək məsələyə gedmişəm. İş təklif ediblər, ancaq verirlər, maaş verirlər, o maaşla faaliyyəli adam dolmaq edilməsin.